Yuxularımızı necə idarə edə bilərik? Mən bu videoda sizin üçün həm lucid yuxu haqqında, lucid yuxunu necə edə bilərik, öz yaşadığım praktika və özüm onu necə etmişəm bunlar haqqında, yuxunun elmi və psixoloji, parapsixoloji tərəfindən olan açıqlamasını sizinlə bölüşəcəm. Keçə videoya. İlk öncə bunu bilməliyik. Lucid yuxu nədir? Biz yuxu daxilində olduğumuz zaman Yuxuda olduğumuz zaman bunun yuxu olduğunun fərqində olmağımızdır. Əksərən dünyada demək olar ki, hər 10 nəfərdən biri ay ərzində bir dəfə lucid yuxunu yaşayır. Lakin bunlar əksərən mənə gələn suallardan o olur ki, mən astral səyahət etdim və yaxud da ki, lucid yuxu kimi bir şey yaşamışam, nə olduğunu bilmirəm. Əksərən insanlar arasında astralla lucid yuxu yanlış, səhv hesablanır. Bu lucid yuxudur. Astral səyahət bu qədər bəsit deyil. İnsan yatdığı vaxt hər 10 nəfərdən biri həyata keçirə bilsin. Amma lucid yuxunu dediyim kimi 10 nəfərdən biri rahat bir şəkildə ay ərzində özünün fərqində olmadan bunu edə bilir. Yəni yuxuda olduğunun fərqində olur. Lakin bəzi praktikalar var ki, biz bunu həyata keçirdiyimiz zaman daha çox şeylər edə bilirik orada. Gəlin mən sizə ilk öncə yuxu haqqında məlumat verim. Yuxunun ardıcıllığı haqqında. İlk yuxu ardıcıllığında gəlir REM yuxusu. İnsan oyanıq olduğu halda belə yuxular görə bilir və yaxud da tam yatmamış vəziyyətdə bir növ REM yuxusu adlanır. İkinci etap trans haldır. Yuxuyla reallıq arasında olan o xətt var ki, insan hər zaman orada maraqlı şeylər ağlına gəlir. Məndə tez-tez olur, böyük ehtimal sizdə də olur. İstəyirsən qalxıb yazısan, sonra qalxa bilmirsən. O trans haldır. Bir də var ki, artıq dərin yuxu prosesi. Bu dərin yuxu prosesində də müxtəlif etaplar var. Biz lakin ümumilikdə götürsək, dərin yuxu prosesində lucid yuxuya keçid edirik. Lucid yuxuya keçid etdiyimizi anladıq. Bəs bunu necə edə bilərik? Və mən lucid yuxunu necə etmişdim və nələr yaşamışdım? Bunu danışıb bitirdikdən sonra elmi və mistik olaraq, parapsixoloji olaraq mövzuya baxacaq. Lucid yuxu üçün standart təlkinlər var. Deyək ki, gün ərzində ən çox kim görürsüz? Ən çox hansı rəngi görürsüz? Və yaxud da ən çox nə ilə məşğul olursunuz, fərq etmir. Ən çox gördüyünüz, danışdığınız insana hər dəfə görəndə beyninizə bir siqnal göndərirsiniz ki, mən indi yuxudayam və yuxudan ayrılmalıyam. Yuxudayam və yuxudan ayrılmalıyam deyə. Misal üçün, əlinizə barmağınızı keçirtmək istəyə bilərsiniz əlinizin içərisindən. Yuxuda bu fərqli tərzdə baş verir. Reallıqda biz bildiririk ki, bu burada qaldı. Amma yuxuda başqa cür olur və yaxud da işığı yandırıb söndürə bilərsiniz. Və yaxud da güzgü, rəng, qırmızı rəng, yaşıl rəng. Qısaca sizi gün ərzində hər deyək ki, bir 15 dəqiqədən, yarım saatdan bir mən yuxudayam və indi hər şeyin fərqindəyəm. Yuxum bütünlükdə mənim nəzarətim altındadır və mən bu yuxunu yuxudan ayılana qədər idarə edəcəm. Qısaca bu təlkində olmalısınız. Bunu artıq sizin təlkininizin gücündən asılı olaraq dəyişə bilər müddəti. Daha tez edə bilərsiniz və yaxud da daha gec edə bilərsiniz. Amma təqribi mən bu vaxta qədər lucid yuxu haqqında məlumat verdiyim, öyrətdiyim dostlarımızın əksəriyyəti bir ay yarım, iki ay ərzində bunu həyata keçirib. Mən özüm lucid yuxuya başlayanda məqsədim astral səyahəti idi. Astral səyahət haqqında mən bir 6-7 il əvvəl YouTube-da videom var ki, astral səyahətdə yaşadıqlarım adını yazsaz çıxacaq. Onu da izləyə bilərsə, izləməyənlər varsa. Astral səyahət idi məqsədim və lucid yuxu astral səyahətə gedən ikinci pilləmi idi. Birinci çakraları idi. Meditasiya çakralar üzərindən danışmayacağım, lucid üzərindən danışırıq. Lucid yuxuda baş verən, etdiyim yol sizə dediyim kimi rənglər, güzgü, özüm üçün işarələr qoymuşdum evə. Sadəcə rənglər, təlkinləri yadıma salacaq deyil. Yəni, özümün yadıma salacağım deyil. Evdə müəyyən yerlərə müəyyən figurlar, rənglər, müxtəlif şeylər gizlətmişdim ki, onu görən kimi mən oyanım, yuxu daxilində oyanım. Elə ola bilər ki, siz yuxunuz daxilində oyananda evdə olmaya bilərsiniz, başqa bir yerdə ola bilərsiniz. Ona görə ümumişlək hər gün görə biləcəyiniz, yaşa biləcəyiniz rənglər, işarələr, sizə təkinlər olmalıdır. Çünki yuxuda proseslər tam bizim başa düşdüyümüz kimi getmir. Yəni, hər birimiz yuxu görürük və bunu bilirik. Və insanların əksəriyyəti deyir ki, mən yuxu görmürəm, görürük. Lakin xatırlamırıq. İnsanların, yenə dediyim kimi, hər 10 nəfərdən biri lucid yuxunu həyata keçirir. Lakin fərqində olmur. Qısaca, lucid yuxu çox çətin bir proses deyil.
stabil bir prosestir ve bu sadece beyin telkiniyle hayata geçir. Misal üçün, ben lucid yuxuda etdiyim, yaşadığım hadiselerden biri, ora müəyyən bir insan çağırıp, beynimde canlandırıp, ona müəyyən bir danışıq veya da müxtəlif prosesleri hayata geçirmeydi. Ki bunu da edebilirsiniz. Real hayatta küsül olduğunuz bir insan, danışmadığınız bir insanla orada ünsiyyət qurup, real hayatta onun necə bərpa edə bilərsiz, bunun üzerinde test edə bilərsiz. Yani ben öz etdiyim mövzuları danışıram. İzleyiciler bilir ki, mən əksərən danışdığım proseslerde, videoların kontentinde öz yaşadıklarım, təcrübədən keçirdiyim prosesler üzerinden məlumat verirəm. Ve bu, indi danışdığımda öz təcrübəmdən keçen bir prosesdir. Ve bir şey de deyim ki, lucid yuxu elmi olarak necədir? Belə götürə bilərik ki, bizim bir bildiğimiz, farkında olduğumuz, beyin adlandırdığımız bir hisse var, bir de ki şuuraltı var. Bunu harada olduğunu bilmirik. Lakin bizdədir. Bizim herkesin bir şuuraltısı var. Yattığımız zaman əksərən düşünülür ki, beyin yuxular vasitəsilə insanlarla danışır. Problemlerini, travmalarını, hayatta yaşadıklarını, müxtəlif yaxşılı, pislə hər bir şeyi bizə yattığımız zaman yuxumuza keçirir və bunu bizə göstərir. Bu heç, bu sözsüz, bu şəkildədir. Lakin lucid yuxudan biz burada necə istifadə edirik? Burada bir növ elmlə parapsixologiya birləşir müəyyən qədər. Biz bunun fərqində oluruq və yuxuya keçmək üçün lazım olan təlkinləri etdiyimizə görə yuxumuzu da yaşayırıq. Amma burada mənfi cəhəti nədir? Bunu deyim. Real həyatdan zövq almaya bilərsiniz bir müddət keçdikdən sonra. Çünki standart ora gedib gələ bilərsiniz, gedib gəlmək istəyə bilərsiniz. Lucid yuxuda artıq elə dərəcələr var ki, siz hər gün yatdıqda o yuxunun davam edə bilərsiniz, davamını həyata keçirə bilərsiniz. Və artıq bu sizi real həyatdan soyuda bilər. Çünki orada hər şey sizin əlinizin içindədir. Öz beyninizdir, beyninizin zehin sarayınıza düşürsünüz və istədiyiniz hər şeyi edirsiniz. İkinci tərəfi isə güc və bitkinlik gətirə bilər. Həm real həyatda ayıqdır beyin, çox aktivdir, həm yuxulu vəziyyətdə artıq lucidə keçirsiniz və orada daima aktivdir. Bu sizə mənfi təsir ola bilər. İki, bu biraz evvel saydığım mənfi təsir ola bilər. Başqa isə heç bir mənfi təsiri, heç bir şey yoxdur. Siz sadəcə beyin sarayınız içərisində gəzişirsiniz, müəyyən şeylər öyrənirsiniz, istifadə edirsiniz. Bu qədər. Qısa olaraq lucid yuxu haqqında danışdım, təlkinləri haqqında. Yəni lucid yuxu çox böyüdüləsi bir şey deyil. Yəni çətin mənada deyirəm ki, çətin bir şey deyil. Hər bir kəs bir ay, 2 ay praktik edərək, dediyim şeyləri praktik edərək, təlkinlər edərək bu prosesi rahat bir şəkildə həyata keçirə bilər. Gələn videolarda görüşənə qədər özünüzə yaxşı baxın. Mən Talih.